mövsüm məvab eyni zamanda güclü mütəncimlərindən və eyni zamanda qala baxanlardan biri. Bir gün onunla bəli zarfadlaşmaq istəyiblər. Götürüblər ki, qızıl zinət əşyasını damına atdırlar və gəliblər ki, qala baxmağa ki, bizim zinət əşyalarımızı olmayıblar. Səhəm olsa bilgilərdir, bax, görərdir, bak, o, buranın haçı qala baxmağa bilməni bağışdır. Mən oldu deyirəm, sizin qızıl zinət mənim alındadır. Yeni üsul bir məktəb. Onun yaradıcısı məhz mövsüm məlumatı.